İki trelikle dava edirsiz. Məsciddə iki cür əzan verirsiz. Sünnü şiyə deyib uzaq gedirsiz. İslam bu cür deyil, mənim qardaşım. Xəstə bir qonşuyla maraqlanmırsız. Yetimin başını tumarlamırsız. Haca da atsan üçün yola çıxırsız. İslam bu cür deyil, mənim qardaşım. Harama göz yumub, halal var deyən. Görmüşəm pul üçün canından keçən. Siğə adı atda zinalar edən. İslam bu cür deyil, mənim qardaşım. Hüseyin Əlidən mahnı yazırlar. Toylarda pul üçün hey oxuyurlar. Kəbənin adını ucuz tuturlar. İslam bu cür deyil, mənim qardaşım. Qibləsin dəyişən yaman çoxalır. Qocalar evinə ana atılır. Axsaqqal sözünə baxan azalır. İslam bu cür deyil, mənim qardaşım. Şeytanın ordusu çoxalıb yaman. İtirib yox olub çoxunda iman. Qiymətə satılır bazarda Quran. İslam bu cür deyil, mənim qardaşım. Qurban ol, haqqı deyir, incimə. İstər dost ol, istər dindimə. Yasin oxumurlar pulsuz ölümə. İslam bu cür deyil, mənim qardaşım.